Uşaqlar, bizim bugünkü dərsimiz olacaq 1920-1930-cu illərdə beynəlxalq münasibətlər. Birinci növbədə qeyd edək ki, Versal-Vaşinqton sistemi ziddiyyətləri həll edə bilmədi. Çünki qalib gələn dövlətlər arasında da olan ziddiyyətlər, hətta onlar təzminat və sərhəd məsələlərində bir-birilə ziddiyyətləri həll edə bilmədiklərinə görə onların da arasında narazılıq vardı. Versal-Vaşinqton sistemindən sonra həll olunmalı bir nömrəli məsələ borc və təzminat məsələsi idi. Bu məsələləri həll etmək üçün 1922-ci ildə Genuyada konferans çağırıldı. Genuya konferansında Sovet Rusiyası və Almaniya da iştirak edirdi. Sovet Rusiyasından borclar istəniləndə Sovet Rusiyası keçmiş Çar hökumətinin götürdüyü borcların onlara aidiyyəti olmadığını bildirdi. Nəticə nə oldu? 1922-ci ildə Genuya konferansında Almaniya və Sovet Rusiyası arasında Rapollo müqaviləsi imzalandı və onlar iqtisadi blokadadan çıxdılar. Fransanın Almaniyaya qarşı siyasəti. Biz bildiyimiz kimi Fransaya Almaniya təzminat verməlidir küllü miqdarda. Bunu verə bilmədiyinə görə Fransa Almaniyaya qarşı edam siyasəti yeridirdi. Edam siyasəti nə idi? Fransa Almaniyaya məxsus olan Ruhr ərazisinə müdaxilələr edirdi. Bunlardan birisi də 1923-cü ildə Fransa və Belçika qoşunları tərəfindən həyata keçirilmişdi. Almaniyanın təzminat verə bilmədiyini görən Amerika Birləşmiş Ştatları Calvin Coolidge'in dövründə Almaniyanın təzminat ödəməsi ilə bağlı bir plan irəli sürdü. Bu plan Daos planı adlanır. 1924-cü ildə qəbul edilib. Daos planına görə Almaniyanın ödəyəcəyi təzminatın miqdarı azaldıldı və vaxtı da uzadıldı ki, Almaniya bunu ödəyə bilsin. 1924-29-cu illər dövlətlər arası münasibətlərdə yumşalma dövrüdür. Yumşalma dövrü xüsusən də Fransa və Almaniyanın yaxınlaşması ilə əlaqədar baş vermişdir. Bu dövrdə iki mühüm hadisə. 1925 Locarno konferansı. Locarno konferansında Fransa, Belçika və Almaniya bir-birinin ərazilərinə, sərhədlərinə hörmətlə yanaşmaq və münaqişələri dinc yolda həll etməklə bağlı razılığa gəldilər. 1928-ci ildə Briand-Kellogg paktı imzalandı. Bu paktı imzalayan dövlətlər də öz aralarındakı münaqişələri dinc yolla həll etmək barədə bir öhdəlik götürdülər. 1920-ci illərdən etibarən Millətlər Cəmiyyətinin zəif cəhətləri üzə çıxdı. Biz qeyd etmişdik ki, Millətlər Cəmiyyəti Avropadan başqa qalan ərazilərdə dinc, yəni orada heç bir dincliyi qorunmurdu. Və bu da 1923-cü ildə İtaliyanın Liviyaya müdaxiləsinə şərait yaratdı. Millətlər Cəmiyyəti burada sakit qaldı. 1932-ci ildə İtaliya Liviyada qırğınlar törətdi. Ömər Muxtarın başçılıq etdiyi hərəkatı yatıraraq burada kimyavi silahlardan istifadə etdi. Millətlər Cəmiyyəti yenə bunu sakit qaldı. 1932-ci ildə Yaponiya Mancuriyanı işğal etdi. Səbəb nə idi? Səbəb iqtisadi böhranın yaratdığı çətinliklərdən sonra Avropa dövlətləri və digər dövlətlər qapalı siyasət yeritdiklərindən, qapalı iqtisadi siyasət yeritdiklərindən Yaponiya xam mal əldə edə bilmirdi. Ona görə Çini işğal etməyə başladı. 20-ci əsrin 30-cu illərində Avropada totalitar rejimlər yarandı. Totalitar rejimlər insan hüquqlarının olmadığı, demokratiyanın olmadığı rejimlər totalitar rejimlərdir. Totalitar rejimlərin yaranması liberal demokratiyanın zəiflədiyini göstərirdi. Liberal demokratik dövlətlər isə hakimiyyətin seçki yolu ilə olduğu, demokratik yolla olduğu, insanların hüquqlarının qorunduğu dövlətlərdir ki, bunlar artıq 20-ci əsrin 20-30-cu illərində bunların timsalında biz Avropada İngiltərə və Fransanı misal göstərə bilərik. 30-cu illərdə Almaniya artıq yavaş-yavaş güclənməyə və Versal müqaviləsinin maddələrini pozmağa başladı. Versal müqaviləsinin şərtlərindən birisi Almaniyanın Avstriya ilə birləşməməsi idi. Lakin Hitler Avstriya ilə birləşmək yolunda, yəni bu Anschluss adlanır tarixdə, 2 dəfə cəhd göstərdi. Birinci addım 1934-cü ildə olub, lakin İtaliyanın rəhbəri olan Benito Mussolini buna imkan vermədi. İkinci addım 1938-ci ildə oldu və nəticədə Avstriya Almaniyaya birləşdirildi. 1935-ci ildə Avstriyanın ərazi bütövlüyünü qorumaq üçün Strezi konferansı çağırıldı.
1936-cı ildə Almaniya və Yaponiya arasında anti-Komintern paktı imzalandı. Komintern nədir? Komintern beynəlxalq kommunist təşkilatıdır. Beynəlxalq kommunist təşkilatıdır və hər iki dövlət beynəlxalq kommunist təşkilatına qarşı birgə mübarizə aparmağı nəzərdə tuturdu. 1936-39-cu illərdə İspaniyada vətəndaş müharibəsi oldu. Vətəndaş müharibəsində bir tərəfdə Almaniya və İtaliyanın dəstəklədiyi faşistlər, digər tərəfdə isə SSR-nin dəstəklədiyi respublikaçılar müharibə aparırdılar və nəticədə İspaniyada faşist diktaturası quruldu. 1939-cu ildə Molotov-Ribbentrop paktı imzalandı. SSR ilə Almaniya arasında. Bu paktın gizli maddələrinə əsasən hər iki tərəf Polşanı və Şərqi Avropanı öz aralarında böldülər. Molotov-Ribbentrop paktının imzalanması Almaniyanın müharibəyə başlamasına daha da əlverişli şərait yaratdı. Sual meydana çıxır, niyə Almaniya SSR ilə yaxınlaşdı? Axı onların hər ikisinin ideologiyası fərqli idi, onlar düşmən idilər bir-birindən. Bir tərəfdə faşizm, bir tərəfdə kommunizm. Çünki Almaniya 1-ci Dünya müharibəsindən fərqli olaraq iki cəbhədə vuruşmaq istəmirdi. Ona görə də SSR ilə müqavilə bağladı ki, iki cəbhədə vuruşmağa məcbur olmasın.